Salam, gəlin 9-cu siniflər üçün keçirilmiş monitorinqdə Azərbaycan dili üzrə sualların cavabları və izahı ilə tanış olaq. Videoya baxmaq sizi yorsa, videonun təsvirində doğru cavablarla tanış olun. Suallarınızı verməyi unutmayın. Gəlin başlayaq. Üzərində izah eləyəcəm. A variantında da eyni suallarda, sadəcə yerləri fərqlidir. Birinci sual, hansı cümlədə hər iki tərəfi mənsubə şəkilçi sözlərdən ibarət söz birləşməsi işlənmişdir? Doğru cavab B variantıdır. Məktəbimizin, imiz, birinci şəxsin cəmi, psixoloqu u, məktəbimizin psixoloqu u, üçüncü şəxsin təki. Demək, doğru cavab B variantı. İkinci sual, sadə cümləni müəyyən edin. Ya xəbər olur. Gəlin indi baxaq E variantına. Ələyir, nə ələyir? Günəş. Mübtəda günəşdir. Nə edir? Qovururdu. Nə qovururdu? Nə sus çölləri qovururdu? Günəş. Mübtəda yenə günəşdir. Demək, hər tərəfin özünə aid mübtədası olmadığına görə bunu mürəkkəb cümlə saymaq olmaz. Digər cümlələrə baxaq. Nə edir? Açılır. Nə açılır? Səhər. Nə edir? Yayılırdı. Nə ətrafa yayılırdı? Qoyun quzu səzi. Hər iki tərəfdə birinci cümlənin bir mübtəda xəbəri, ikinci cümlənin ikinci mübtəda xəbəri var. Demək, bunu doğru cavab saymaq olmaz. Mürəkkəb cümlədir. B variantına baxaq. Yollar uzanıb gedir. Nə edir? Gedir. Nə? Yollar. Nə edirdi? Gözə dəymirdi. Nə gözə dəymirdi? Yaşayış izi. Demək, burada da birinci cümlənin bir mübtəda xəbəri, ikinci cümlənin fərqli mübtəda xəbəri var. Demək, bu da mürəkkəb cümlədir. Üçüncü cümlə. Keçir. Nə keçir? Gecə. Kəsilmirdi. Nə kəsilmirdi? Söhbətin ardı arası. Demək, burada da birinci cümlənin bir mübtəda xəbəri, ikinci cümlənin fərqli mübtəda xəbəri. Demək, bu da mürəkkəb cümlədir. Nə etmişdi? Gəlmişdi. Nə gəlmişdi? Payız. Nə etmişdi? Soyunmuşdu. Nə soyunmuşdu? Çöllər soyunmuşdu. Demək, burada da birinci cümlənin fərqli qramatik əsası, yəni fərqli mübtəda xəbəri, ikinci cümlənin fərqli qramatik əsası, fərqli mübtəda xəbəri var. Doğru cavab. E variantı. Yadımızda sağ üçüncü cümlə. Hansı cümlədə vergül işarəsi buraxılmışdır? Yadımızda saxlayırıq ki, o, bu əvəzlikləri mübtədə olarsa, yəni kim nə suallarını cavab verərsə, vergül qoyulur. D variantı. Bu, Afrika xalqlarının azadlıq yolunun başlanğıcı idi. Nə? Bu. Bu sözü mübtədadır. Bu sözü mübtədadır, demək, buradan sonra vergül qoymaq lazımdır. Dördüncü sual, feillərlə bağlı doğru fikri müəyyən edin. Burada ikincini götürəcəyik, hərəkətin obyekti mübtəda rolunda çıxış edir. Hərəkətin obyekti mübtəda rolunda məçul növdə iştirak edir və birinci yazılmışdır. Hərəkətin kimin tərəfindən edildiyini bilmirik. Eyni zamanda burada ıl şəkilçisi var. Il şəkilçisi var. Demək, söz məcul növdədir. 2. Hərəkət keçmişdə baş verir. Yazılmışdır da mış, geyindi də di, hərəkətin keçmişdə baş verdiyini göstərir. 3. Subyekt hərəkəti öz üzərində icra edir. Bu nə deməkdir? Qayıdış növdə hərəkət öz üzərində icra olunur və orada ın şəkilçisi var. Geyindi sözündə də in şəkilçisi var. Ağaclar yaşıl doyununu geyindi, hərəkət öz üzərində olunur. Demək, doğru cavab 1 də 4, 2, 3, 4 olan variant D variantıdır. Xalqımızın azadlıq ruhunu heç nə öldürə bilməz cümləsi ilə bağlı yanlış fikri müəyyən edin. Fiil xəbər şəklindədir, öldürə bilməz, bəli. Burada bilməz, ar-ər. Qeyri-qəti gələcək zamanın şəkilçisidir, sadəcə inkarda işlənib deyənə r-z-yə çevrilib. Feili xəbərdir. Başqa nitq səsini əvəz etmiş söz var
Heç nə. Burada başqa nitq səsini əvəz edibmiş. Əvəzlikdir, geri müəyyən əvəzlikdir, düzdür. Sözlərdən biri məsubiyyət və təsirlik hal şəkilçisi qəbul edib. Ruhunu sözündə u təsirlik məsubiyyət şəkilçisi, ruhunun nu isə təsirlik halın şəkilçisidir. Demək, bu da doğru variantdır. Cümlədə yalnız isim, xalqımız, azadlıq, ruh, əvəzlik, heç nə, feil işlənmişdir, öldürə bilməz. Bəli, bu da doğrudur. İsmin yəlik halında bir söz işlənmişdir. Xeyr, burada iki söz var. Xalqımızındakı ın, azadlıq ruhu, azadlıq sözü də qeyri-müəyyən yəlik haldadır. Bəs soruşacaqsınız, niyə azadlığın ruhu demək olmur? Yadımızda saxlayırıq ki, bütün qeyri-müəyyən yəlik halları, halda olan sözləri müəyyən yəlik hala çevirmək mümkün deyil. Məsələn, Nəsimi metrosu, Nəsiminin metrosu deyə bilmirik. Ancaq Nəsimi sözünün qeyri-müəyyən yəlik halda olduğunu bilirik. Doğru cavab E variantı, çünki yəlik halda olan iki söz işlənib. 6-cı sual. Günəşin qızılı şəfəqləri yarpaqların arasından süzülərək qaranlıq meşədə sirli bir gözəllik yaradırdı. Sintaktik təhlili qaydası, yəni həmişə doğru edə biləcəyiniz qaydası belədir. Birinci cümlədə xəbəri tapaq, xəbər adətən cümlənin sonunda gəlir deyə onu tapmaq daha rahatdır. Nə edirdi, yaradırdı? Nə edirdi, yaradırdı? Xəbər. Nə meşədə sirli gözəllik yaradırdı? Günəşin qızıl şəfəqləri. Üçüncü növ təyini söz birləşməsidir. Başqa cür desəm, günəşin in yəlik, şəfəqləri i mənsubət olduğuna görə bunları bir-birindən ayırmaq olmaz. Daha sonra xəbərin yanındakı sözdən başlayırıq əvvələ doğru hərəkət etməyə. Məsələn, xəbərin yanında gözəllik sözü var. Gözəllik yaradırdı. Nəyi yaradırdı? Gözəlliyi. Əslində, qeyri-müəyyən təsirlik halda olan tamamlıqdır. Qırıq-qırıq xət. Necə gözəllik? Sirli gözəllik, təyin. Burada bir sözünü təhlil etmək olmaz, çünki o ədatdır. Harada yaradırdı? Meşədə zərflik, qaranlıq. Təyin necə yaradırdı? Yarpaqların arasından süzülərək. Bu da feili bağlama tərkibi olduğuna görə doğru cavab A variantı. 7-ci sual mürəkkəb adlardan birinin yazılışı səhvdir. Burada doğru cavab C variantıdır. Yadımızda saxlayırıq ki, idarə, müəssisə, təşkilat adları hamısı böyük hərflə yazılır. Azərbaycan böyük, Respublika böyük, Prezident böyük, Administrasiya böyük. Doğru cavab C variantıdır. A variantında adına sözü kiçiklə yazılıb, çünki o köməkçi sözdür, heç bir suala cavab vermir. 8-ci sual, hansı nümunənin asıl tərəfi qramatik mənasına görə digərlərindən fərqlənir? Qramatik məna nitq səsi deməkdir. Xəstə sözü sifətdir, yaralı sifət, azərbaycanlı isim, şanlı sifət, zərif sifət. Demək, doğru cavab C variantıdır. Çünki birinci tərəfi, birinci hissəsi isimdir. Yadımıza saxlayırıq, millət adları azərbaycanlı, rus, türk, bunlar isimdir. Hansı cümlədə şəxs əvəzliyi işlənmişdir? Şəxs əvəzliyi kim sualına cavab verir? Gəlin, indi baxaq. Təhlükəli vəziyyətlərdə o özünü itirmir. O sözünə sual veririk. Kim özünü itirmir? O. Demək, doğru cavab C variantıdır. Yadından çıxanlar üçün xatırladım ki, şəxs əvəzlikləri mən, sən, o, biz, siz, onlardır. 10-cu sual, hansı cümlədə iki təsriflənməyən feil işlənmişdir? Çoxu E variantını götürüb, izah edim, niyə E variantı olmaz? Qardaşım qızı uşaq olanda, anda, burada feili bağlamadı, feili bağlamanın şəkilçisidir. Küsəyən, sözün kökü küs, ağan, əyən isə
sifət düzəldən şəkilçidir. Demək, E variantı olmaz. A variantına baxaq. Gülməli, malıməli feili sifətin şəkilçisidir. Feili sifət. Danışmağı, maqmək isə məstər. Demək, doğru cavab A variantı. Nöqtələrin yerinə uyğun gələn ədadların ardıcıllığını müəyyən edin. Bildiklərini mənə danışsana. Bu, həyatımızda ən vacib gündür. Səyahətə mi getməyə hazırlaşırsınız? Kaş hər şeyi əvvəldən planlaşdıraydıq. Doğru cavab B variantı. Cümlənin şəxsə görə növlərini tapmaq üçün mütləq cümlədə xəbər və mübtədanı tapmalıyıq. Almamışdıq. Kim almamışdı? Kim almamışdı? Biz. Demək, bu müəyyən şəxsli cümlədir. İkinci, maşınlar görünəndə gün ortaya az qalırdı. Nə edirdi? Qalırdı. Nə gün ortaya az qalırdı? Nə sualı verə bilmirik? Mübtəda yoxdur. Heç təsəvvür belə edə bilmiriksə, demək, bu şəxsiz cümlədir. Üçüncü, tapşırılan işə vaxtında əməl edərlər. Xəbər, əməl edərlər xəbər. Kim əməl edər işə, kim tapşırılan işə vaxtında əməl edər? Hər kəs. Demək, bu ümumi şəxsi cümlədir. Nə ediblər? İnşa ediblər. Kim kəndin mərkəzində xatirə kompleksi inşa edib? Ya bir nəfər, ya da bir qrup şəxs. Dəqiq kim olduğunu bilmirik. Ona görə də qeyri-müəyyən şəxsli cümlədir. Doğru cavab B variantı. 13. Verilmiş cümlədə nömrələnmiş hansı sözlər? Altından xətt çəkilmiş sözlə sintaktik əlaqəyə girmişdir. Altından xətt çəkilmiş söz səmada sözüdür. Bəs sintaktik əlaqəyə girib-girmədiyini necə bilə bilərəm? Səmada sözü ilə uyğun gələn bütün sözlər sintaktik əlaqəyə giribdir. Mavi səma uyğun gəlirmi? Bəli, demək əlaqəyə girib. Səmada süzür. Uyğun gəlir. Qaranquşlar səma, hacı quyruq səma, səma aşağı yuxarı. Bunlar heç biri uyğun gəlmədiyinə görə həmin o sözləri götürmürəm. Demək, doğru cavab 3, 5, C variantı. Hansı söz gözəllik sözünə artırılsa, söz birləşməsinin asıl tərəfi olar. Sözün asıl tərəfi olması üçün onun birinci tərəfi olması lazımdır. Gəlin baxaq. Gözəllik sorağında gözəllik birinci tərəf olacaq, demək, gözəllik asılıdır. Gözəllik yaradan, gözəllik yenə birinci sözdür, demək, asılıdır. Əsrarəngiz gözəllik, bu dəfə birinci söz əsrarəngizdir, demək, doğru cavab C variantı. Bəndlərdən biri feili xəbərli cümlə yarada bilmir. Feili xəbərli cümlə olması üçün feilin hər hansı bir şəklində olmalıdır. Burada doğru cavab A variantıdır, çünki lazımdır, ismi xəbərdir. İsmi xəbərləri xatırladım. Var, yox, lazım, gərək, bəs, mümkün. Mümkün sözünü qısa yazdım. Yəqin ki, anlayacaqsınız. Hansı cümlədə xitab isimli ifadə olunmuşdur? İsim kimlə sualına cavab verir? Doğru cavab C variantıdır. Çünki dostlar sözü orada xitabdır, müraciət bildirir. Eyni zamanda da isimdir. Gedək, dostlar, gedək ki, yaxın-axın dostlara müraciət edir. Doğru cavab C. Cümlələrdən birində say işlənməmişdir. Bir il burada ismi izah elədiyinə görə bir sözü saydır. Bilmədiklərim hələ çoxdur.
Çoxdur. Burada çox saydır. Say yeri gəlmişkən xəbər vəzifəsində işlənə bilir. Bir biləndən qorx. Bir sözünü 2, 3, 2 biləndən, 3 biləndən qorx. Sözü ilə əvəz edə bilmədiyimə görə bir orada 18-ci sual. Hansı cümlədə feili birləşmək ilə ifadə olmuş tərz hərəkət zərfliyi işlənmişdir? Doğru cavab D variantı. Çünki əhəmiyyət vermədən, madan mədən feili bağlamanın şəkilçisidir. Eyni zamanda tərzi hərəkət zərfliyi istədiyinə görə necə sualına cavab verməsinə baxacam. Necə irəliyirdi incitməsinə əhəmiyyət vermədən? Bəzi şagirdlər burada E cavabını götürüblər. Ocaq tüstülənə-tüstülənə yandı. Nə etdi? Yandı. Nə yandı? Ocaq. Ocaq sözü yandı sözü ilə uzlaşıb. Demək, tüstülənə sözü feili birləşmə yarada bilməyib. O təkdir. 19-cu sual. Hansı nümunədə say düşmü hal şəkilçisi ilə bağlıdır? Doğru cavab C variantıdır. 19-cu sual. Hansı nümunədə say düşmü hal şəkilçisi ilə bağlıdır? Doğru cavab C variantıdır. Çünki sinifin sözü alınma söz olduğuna görə hal şəkilçisi qəbul edəndə N və F arasındakı İ düşəcək. 20-ci sual. Nümunədə hansı köməkçi nitq hissələri işlənmişdir? Bu dil ilə tanımışam. Həm sevinci, həm də qəmi. Burada bu dil ilə qoşmadı. Həm sevinc, həm qəm, həm sözləri iştirak bağlayıcısıdır. İştirak bağlayıcısı. Bu dil ilə yaratmışam. İlə də orada qoşmadı. Demək, doğru cavab A variantı. 21-ci sual. Nümunədə işlənmiş feillərin şəklini müəyyən edin. Kiçicik bir sudur yer üzündə kür, baxsan bu dünyanın xəritəsinə. Baxsan sözünün əvvəlində əgər işlədə biliriksə, demək, bu şərt şəklindədir. Baxaq, sözün kökü bax, əgər baxsa, sa, şərt, n, isə orada şəxs sonluğudur. Demək, şərtlə olanı götürəcəyik. Baxaq, ümman döyünür, ür, nə edir, döyünür. Hansı zamanın sualını verdik? İndiki zaman. Demək, ür orada indiki zaman şəkilçisidir. Doğru cavab C variantı. 22-ci test. Hansı cümlədə fərqləndirilmiş sözü digərləri ilə eyni köklü hesab etmək olmaz? Yadımızda bir qayda saxlayırıq. Il, dır, ış, ın, ır, ıt feillərə artırılan feil düzəldən şəkilçilərdir. Hansı şəkilçilər oldu? Ildırışın, ır, ıt feildən feil düzəldən şəkilçilər. Gəlin baxaq. Sıxmaqdan sıxıntı. Sıx burada feildir. Sıxılır, sıxmaq feildir, ona ıl artırmışıq. Sıxmağa ış artırmışıq. Demək, ış feili artırılıb. Sıxmağa sıxdırmaq, dır artırmışıq. Demək, feil düzəlib. Sıxlaşmaq, laş şəkilçisi gözəl sözünü artırılanda gözəlləş. Demək, gözəl sifətdir. Demək, sıx sözü də sifətdir. Doğru cavab E variantı. Kosmonavt sözünün səs tərkibinə görə təhlili ilə bağlı yanlış fikir. Birincisi, kosmonavt sözünün tələffüsünə baxaq. Kas, ma, naft. Doğru cavab D variantıdır. Çünki burada iki dodaqlanmayan sayt deyir, amma kosmonavt sözündə A-da dodaqlanmayandır. Bu, ikinci A-da dodaqlanmayandır, üçüncü A-da dodaqlanmayandır. 24. Müxtəlif nitq hissələrinə aid olan amonimlər cərgəsini müəyyən edin. Burada yol, bir dəfə gedilən yol isim, bir dəfə də yolmaq feil, kök, tərəvəz isim, bir dəfə də kök,
dolu mənasında sifət, dolu bir dəfə yağıntı mənasında isim, bir dəfə isə sifət, dolu qab mənasında işlənəcək. Demək, doğru cavab C. 25. Hansı nümunələrdə sifətdən düzəlmiş feil işlənmişdir? 1. Baş həkim işçiləri öz qərarını açıqladı. Düzəlmiş deyirsə, biz sonuncu leksik şəkilçiyə baxacaq. Burada sonuncu leksik şəkilçimiz la-dır. La açıq sözünə artırılıb. Demək, açıq sifətdir. Doğru cavablardan biri 1. 4-ə baxırıq. Sonuncu leksik şəkilçimiz aldı, daralmaq. Dar sözünə artırılıb sifətdir. Demək, doğru cavab 4. Yoxsullaşmaq, sonuncu leksik şəkilçimiz laş, sözümüz yoxsul, yoxsul necə yoxsul? 5 doğru cavabdır, 1, 4, 5 B variantı. 26. Hansı nümunədə altına xətt çəkilmiş söz birləşməsinin birinci tərəfini müəyyən yəlik halda işlətmək olar? Bu o deməkdir ki, ın şəkilçisini əlavə eləyəcəyi, ın, in, un, ün, yəni bu şəkilçi əlavə olunacaq. Doğru cavab C variantıdır. Böyük şairin dalğın xəyalı vətənin çöllərini pərişan gəzir. C. 27. Cədvəldəki uyğunsuzluğu müəyyən edin. Dünənki yadımıza saxlayırıq ki, ki sifət düzəldən leksik şəkilçidir. Ona görə də doğru cavab B variantı. 28. Qarşılıq birgəlik növdə olan feil istəyir. Qarşılıq birgəlik növdə olması üçün ış şəkilçisini qəbul etməlidir. Demək, bunun üçün nə etmək lazımdır? Kökə şəkilçi armaq lazımdır. Baxaq A variantına. Vida, vidalamaq demək olmur. Demək, o söz vidalaşmaqdır. Laş bir şəkilçidir. B variantı. Güləş. Sözün kökü, orada ş şəkilçisi yoxdur. C variantı, sözün kökü uç, uçuşmaq, uş ayrıca bir leksik şəkilçidir. Demək, doğru cavab C. Hər ehtimala qarşı E variantına da baxaq. Sözün kökü məktub, məktublamaq sözü olmadığına görə məktublaşmaq, laşı bir leksik şəkilçi kimi götürürük. 29-da həmcins üzvlərlə bağlı durğu işarələrini istəyir və cümlə belədir. Əvvəlcə gürültü eşidildi. Eşidildi, sonra hər kəs, həkimlər, tibb bacıları, xəstələr, nəyi sadaladı? Həkimlər, tibb bacıları, xəstələr, demək arasında vergül qoyulacaq. Bəs hər kəs nədir? Hər kəs də orada həmcins üzvləri ümumiləşdirən sözdür. Ondan sonra qoşa nöqtə qoyulacaq. Doğru cavab 2, 3, 4, D variantı. 30-cu sual və sonuncudur. Bəxti gətirmək ifadəsi ilə yaxın mənalı olan frazoloji birləşmə taleyi üzünə gülmək B variantı.